Hər vaxtınız xeyir olsun yoldaşlar. Azərbaycan Respublikasının Təhsil Nazirliyinin paylaşdığı çərçivədən İddia sinif müəllimləri üçün Azərbaycan dilindən hansı istiqamətə suallar düşəcək, bunun üzərində durmaq istəyirəm. Burada digərləri də var. Baxın, məzmun sahələri və sual sayı istəsinə həm Azərbaycan dili qeyd olunub, həmçində riyaziyyat qeyd olunub. Bunu riyazət hissəsini riyazət müəllimlərinizdən müttəşəkkilə maraqlanıb ki, hansı belə deyək, istiqamətə götürəcəyinizi dəqiq biləsiniz. Azərbaycan dili iki istiqamətə ayrılır. Mətn sualları və əgələ mətkə sualları. Belə lorə desək, mətn suallarında 3 dənə sual daxildir. Oxu, oxu deyəndə nə nəzərdə tutulur? Mətnin məzmununa oxuyasız. Mətnin məzmununa əsasən, məzmunla əsasən doğru cavabı müəyyənləşdir. Məzmunla əsasən yanlış cavabı müəyyənləşdir. Mətnin məzmununa əsasən səbəb-nəticəni və yaxud da ki ardıcıllığı, ardıcıllıq gələ biləcək cümləni müəyyənləşdirin və yaxud da ki verilən cümlələrin yeri qarışdırılır. Mətnin məzmununa əsasən cümlələri düzgün şəkildə düzün və sərh. Bax bu strukturlar düşmüş olur. Yəni açıqlanan çərçivə budur. Keçən il də düşən bir əlavə məqamı da deyim mətinlər ilə bağlı. Mətn parçası verilib, mətində sinonimlik, sinonimlik müəyyənləşdirmək tələb oluna bilər. Həmçinin sözün həqiqi və məcazi mənası da müəyyənləşdirmək tələb oluna bilər. Mətnlərdə bu gözlənilən strukturdur. Bəs dil qaydaları ilə bağlı. Əsas baza deyək 17 dənə sual dil qaydasından düşmüş olacaq. Fonetikadan saitlər və saitlər arasında olan xüsusiyyətlər. Nələr və saitlər ilə bağlı onların açıq qalın, nə bilim, qapalı dodaqların dodaqlama və s. hansı xüsusiyyətləri daşınması, həmçinin bunlarla yanaşı sözün tələffüz edəndə sözün yazılışında qalan, sözün yazılışında olmayıb, tələffüz zamanı düşən səslər də olur. Məsələn, çün belə bir məqamı qeyd edeyim. Müasir sözünə qeyd edək. Bax. Necə tərəfsə olunur? Müasir tərəfində tərəfsə olunur. Yəni bu sözün yazılışında olan ü tələffüzündə yoxdur. Bu məqamlar arasında testdə çox çaşdırma bələdir. Məsələn, müasir sözünün fonetik dəyili ilə bağlı doğru cavabı seçin. Yazır A variantına. Ü e, incə, dodaqlanan, qapalı saitdir. Sən də yazılışa baxasa olsan səhv eləyəcəsin. Bu gedib dayanacaq hansı hissəyə gedib dayanacaq? Fonetik təhlilə. Yəni sözün e, səs tərkibinə görə təhlil hissəsinə dayanmış olacaq. Bu o deməkdir ki, mütləq şəkildə saitləri, samitləri gözəl öyrənmək lazımdır ki, biz onları doğru tələffüz edək, səs tərkibinə görə təhlil edərkən fonetik tərkib alla pararkən heç bir yanlış etmiş olmayacaq. Heca heca məsələsi rahatdır. Vurğu, vurğu deməzdim mən buna yaralı yer deyərdim. Vurğu məsələsinin də üzərində durun. Vurğuda nələrə diqqət etmək lazımdır? Biz bunu öz dərslərimizə də qeyd etmişəm də istiqamət olaraq necə öyrənmək lazım olduğunu. Belə deyək ki, istiqamət vermişik. Bu praqqa ilə bağlı olan bir bölmədir. Praktiki olaraq üzərimizdə işləmək lazımdır. Ahəq qanunu məncə bunda çətinliyi çəkən olmaz. Arfoqrafiya, arfoqrafiya normalar, yəni sözün düzgün yazılışı, düzgün tələffüzü. Mütləq şəkildə arfoqrafiya, arfoqraf, yəni hər dərs dediyimiz məqamlardan ki, sözlərin yazılışını, tələffüzünü öyrənməliyik. İstə sizə götürüb, məsələn, bir dəfə lüğət alırıq. Ən azından Dövlət İmtahan Mərkəzinin 2019-cu ildə çıxan lüğəti var. Həmin lüğəti əldə edirik. Bir gün A hərfinə, 2 gün sonra B hərfinə vəsəl bu həşəkildə ən azı ordakı olan çərçivəni tam şəkildə əzbərləmək lazımdır ki, bir yerdən sonra artıq orfoqrafiya ilə bağlı problemimiz qalmasın. Çünki bu bir növ e, şəxsin üzərində fərdi çalışmasıdır. Sözün düzgün yazılış qaydasını mütləq şəkildə hər kəs əzbər şəkildə bilməlidir. Beləliklə burada qeyri-adi bir izahlı tərəf olmur. Leksikologiyaya gələndə sözün leksik mənası, yəni deməli ola ki, e, fərqli bir məqam yoxdur. Sözün leksik qrammatik mənası, həqiqi məcazi mənası, omonim, sinonim, antonimliyi, terminlər tək mənalı, çox mənalı sözdə frazeoloji birləşmələr. Bunlar sizin proqramda var. İbtidailərin proqramında nələr yoxdur? Yoxdur, baxın ki, e, belə deyək, dialektlər yoxdur. Sonra arxaizimlər, tarix izimlər. Bunların heç biri ibtidailərin proqramında yoxdur. Həmçinin etimologiya bu ibtidailərin proqramında olmayan bir məqamdır. Burada qeyd olunanlar əsasən dediyimiz məsələlər bunlardır. Həmçinin milli alınma sözlər, yeni sözlər Bu səbəb belə deyək, məqamların heç biri iddia et sinif müəllimləri üçün açılan açıqlanan çərçivəyə əsasən imtahanda düşməyəcək. Yəni burdan sizə sual təklif olunmayacaq. Növbəti, sözün tərkibi və söz yaradıcılığı bu bölmə demək olar ki, olduğu şəklə qalır və qalması lazım olan bir bölmədir. Burdan ixtisar o qədər də belə deyə hə mümkün olan bir yer deyil. Çünki Ə e, digər bölmələrə təsir edən nöqtələr var burada. E, ən azından morfoloji tərside də nöqtələr var. Sözün tərkibi, kök və şəkilçi məsələsi, leksik-qrammatik şəkilçilər, sözün qrupluqca növləri, sadə-düzatma-mürəkkəb olma məsələləri, eyni köklü sözlər, sözün başlanğıc forması. Yəni bu məqamların hamısını öyrənin, həmçinin bura plus bir dənə əlavə qedilin. Söz nədən yaranıb, söz nədən düzəlib? Bu məsələ də əhəmilidir sözün tərkibində. Morfolojiya da əsas niqselər və köməkçi niqseləri hamısı olduğu kimi qalır. Əsas və kimyətin xüsələrlə bağlı olan, onların xarakterik xüsusiyyətləri, məsələn, isimdə, sifətdə, sayıda və s. də nələrə diqqət etmək lazımdır, nitq isələrin bir-birindən nəyə görə fərqləndirmək lazımdır və s. bu məqamları bilmək yetərlidir. Daha sonra sintaksisdən söz birləşmələri, mürəkkəb adlar, bax diqqət edilsəsə burada sizin proqramında nə bölməsi yoxdur, sintaktik əlaqələr bu başlıq verilir. Təsniflərin çərçivəsində bu iki çərçivəyə əsasən sintaktik əlaqələr başlığı verilmir. Bu o deməkdir ki, siz sintaktik əlaqələr bölməsini keçməyə bilərsiz. Amma, amma e, sintaktik əlaqələr onsuz da hal-hazırda proqramda sadəcə uzlaşma əlaqəsi qalıb, bir də tabesilik əlaqəsi. Hər ehtimala qarşı bu bölməni öyrənməyinizə fayda var. Çünki e, keçən ilki açıqlanan çərçivədə bir məqamı deyim, gözünüzü qorxutmaq kimi olmasın, keçən ilki açıqlanan çərçivədə Tabeli ilə-əlaqələ çıxarmışdı demişdi. Amma e, yanaşma əlaqəsindən bağlı sual düşmüşdü keçən. İndi bu ilki çərçivə ümid eləyək keçənki çərçivə kimi adı çərçivə olub özü elə köhnə qalan suallar təqdim olunmayacaq. Əgər elə olmasa, hə, könül rahatlığından siz e, sintaktik əlaqələrlə bağlı sual görməyəcəksiniz. Yəni öydən in aradayıt eləyəcəyiniz bir şey yoxdur. Qarşınıza sual çıxarsa, rahatlıqla yazmış olarsınız. Məqsəd və intonasiyaya görə növlər, baş və kənci dərəcələrlər, sadə və mürəkkəb cümlənin fərqi. Burda bir məqam da var, xüsusi diqqət çəkən nöqtədir. Sadə cümlənin şəxsə görə növləri, bax diqqət eləsin, konkret olaraq açıqlamır burada. Sadə cümlənin şəxsə görə növlərini biz keçəkmi, keçməyəkmi? Filoloqların e, proqramında konkret şəkildə açıqlanır sadə cümlənin şəxsə görə növləri keçilməlidir. Bu bölmə də e, sadə və mürəkkəb cümlələrin fərqi məsələsində öyrənməyə dəyər bir hissədir. Bu bölməni də öyrənmək lazımdır. Ola bilər ə, sadə cümlə konkret olaraq sanan müəyyən şəxsə qeyd olmayan şəxsi bu adla gəlib düşməs, onunla əlaqəli, onunla səsləşən bir nöqtə verilə bilər. Məsələn yazar ki, ə, deyək ümü şahsı cümlə deməz. Yazar ki, məsəl üçün cümlədə verilən fikir hər kəsə aidd edilir. Ver taktığı cümlədə edilən iş qeyilməyən şəxs tərəfindən icra edilir. Bu şəkildə qarşına çıxa bilər. Ona görə sadə cümlənin şəxsə görə növləri, yəni müəyyən şəxsli, qeyrimüəyyən şəxsli, ümumi şəxsli, adlıq cümlələr, şəxsi cümlələr bunları öyrənməyinizdə fayda var ki, ziyan yoxdur. Mətn üzərində işə gələndə mətnlə bağlı sonsuz strukturlar düşə bilər. Mətndə tanış olmayan sözlərin mənasının müəyyən edilməsi Bu kontekstdə səsasən sözlərin mənasını müəyyən etməsə və ya hətta ki hər hansısa bir söz verib onun leksik mənasını sizdən tələb edə bilər. Bəs bu leksik mənasını tələb olunan sözlər hardan düşür, müəllim? Orta məktəb dərsliyindənmi? Orta məktəb dərsliyində olan lüğətlərdən düşədə bilər, düşməyə də bilər. Çünki sözün leksik mənası geniş bir, e, belə deyəndə çərçivədir. Son arfoqrafiya lüğəti, o səröz arfoqrafiya lüğətində 110 minindən çox söz var idisə, indi siz düşünün də, onların leksik mənası çərçəsindən gedər ağlına gələn bir sözə götürüb sala bilər. Çünki konkret olaraq sənə burada meyar qoymuyor ki, mən orta məktəb dərsliyindən leksik məna salacağam. Məsələn, keçən ilələ söz düşmüş, heç orta məktəb dərsliyində tapılmamışdı o sözlər. Belə bir məqam mümkündür. Ona görə siz nə etməlisiniz? Bəs nə araq? Biz ən azından mümkün qədər qarşınıza çıxacaq bütün sözlər üzərindən lüğətlərdə işləyin. Məsələn, bütün e Telefonlara izahlı lüğət proqramı yükləyə bilərsiniz. İzahlı lüğət proqramı yükləyin, sözlər üzərində işləyin. Ən azından, ən azından orta məktəb dərsliklərində olan sözləri bəz olaraq öyrənin. Bunları bəz olaraq öyrənilsiz nəyə görə? Çünki elə sözlər qoyulur ki, yəni illada elə bir 5 dənə söz qoyulacaq ki, sonra bilmirsiniz. Belə bir şey yoxdur. Elə variantlar olacaq ki, sənin bildiyin variant olacaq. Heç olmasa sən biraz əziyyət çək, müəyyən qədər söz bazası yığ ki, bildiklərini çıx. Bir var 5 dənə variant arasında qalasan, 120% şansın olar, 1/5 şansın olar. Bir də var ki, ən azı bir 3 dənəsini biləsən sözün mənasını. Çıxarsan 2 dənəsi 50/50 şansın qala. Yəni ən azından belə deyək də şansınızı biraz daha real vəziyyətə gətirmək üçün mümkün qədər sözün leksik mənası hissəsini öyrəqoturun sözləri qoyun qabanızı, bir-bir söz öyrənin. Sözlərin leksik mənasını daha dərindən öyrənməyə çalışın. Sonra mətnin məzmunu və strukturu, mətnin məzmununa uyğun ardıcıllığı, hadisələrin səbəb-nəticə əlaqəsi, mətnin suallarında olmazsa olmaz nöqtələridir. Cümlələr verilir, cümlələr <coughs> cümlələr qarışdırılır və siz o ardıcıllığı düzməlisiniz. Bu, sonra səbəb-nəticə məsələsi, mətnin də məzmunu əsasən səbəb-nəticəni qurmaq. Əslində bu çox rahat bir bölmədir, sadəcə diqqət tələb edən bir hissədir. Və mətnin mövzusu və ideyası. Mövzusu nədir? Mövzu mətnində oxuduğumuz hadisələr. Mətninə söhbət nədən gedir? Ə e, bu məsərin bir növü belədir, mövzusudur. Bəs ideya nə olacaq? Mətni oxudun, nə başa düşdün? Mətn sənə nə aşıladı? Mətni yazan müəllif bunu niyə yazmışdı ki? Bekar idi, durdu belə bir mətn yazdı. Sən də bunu oxudun. Bax o başa düşdüyün hissə ki var o əsərin, mətnin ideyası olmuş olacaq. Yəni ümumilikdə ibtialənin çərçivəsi deyərdim, çox rahat bir çərçivədir. 2 dənə qeyd deyəcəyim nöqtə vardı ki, onları da qeyd elədim. Belə ə qutarda getdi. Bir də mürəkkəb cümlələdə tabeli və tabesiz mürəkkəb cümlənin növləri kimi məsələlərə gələndə elə bir məqam hal-hazırda tərcibədə yoxdur. Siz sadəcə sadə və mürəkkəb cümlələrin fərqlərini müəyyənləşdirsəz bəsdir. Ay başbudaq cümlənin yeri və sər belə məqamlar bunlar sizin tərcibədə yer almayan məqamlardır.